Mənə elə gəlir ki, biz Milli Məclislə hökumət bir yerdə çalışmalıdır. Biz ikimiz də həm qanunvericilik orqanı, həm hakimiyyət eyni işi görür. Bu dövlətin möhkəmlənməsinə xidmət edirik. Milli Məclisə yad gözlə baxılmasın. Milli Məclisin deputatlarının müraciətlərinə vaxtında cavab verilsin. Məsələn, mən təqaüd məsələləri ilə bağlı seçildiyim Neftçalar rayonundan 8 məktub göndərmişəm bizim Əmək və Əhalinin Sosial Müdafiə Nazirliyinə. Birinə də cavab verilməyib. Bunlar bizi nə hesab edirlər? Yəni, millət vəkilinin məktubuna cavab verib. İstənilən bir adam cavab versin. Mən deyək ki, o iddiada deyiləm, Sahil Babayev mənə cavab versin. İş görülsün və kimsə cavab versin. Burada uşaq pulu məsələsi dəfələrlə deyilib. Mən bunu dilə gətirmək istəməzdim. Amma istənilən adam bu əlindəki telefonu açıb, orada qonşu ölkələrin büdcəsini maraqlı vərəqləyə bilər, baxa bilər. Nə qədər ayıb olsa da bizim qonşu dövlətlər ki var, bizlə çox ağır vəziyyətdədir. Bəziləri deyək ki, uşaq ilkin doğulanda ona deməli $600 həcmində, bizdə 200 manatdır. Aylıq $100 həcmində uşaq 6 yaşa çatana qədər müavinət verilir. Üçüncü uşaq doğulanda $2500 müavinət verir. Ayda da $200 həcmində. Bu rəqəmlər var, götürün, baxın. Azərbaycan yəni o qədər, biz nə istəmirik ailələrimizin sayı artsın? Ona ciddi şəkildə demografiya işi ilə məşğuldurlar. Bu da çox ciddi məsələlərdən biridir. Hörmətli sədr, mən əslində sözümü burada əsasən dedim. Mən çox narahat edən məsələlərdən biri bu cərimə məsələləridir. Bir də ki, rayonlarımızdan gələn məktublara xahiş edirəm. Xüsusən bu təqaüd məsələsi. İndi orada işlər müəyyən yekunlaşır. Mən məsələ düzü hər birimiz evdəki işıq pulunu, qaz pulunu hesablamağa çətinlik çəkirəm. Bu nə limit məsələsidir. Bu limitdə harada başlayır, harada qurtarır, heç kim bunu müəyyənləşdirə bilmir. Burada bir vahid struktur olmalıdır. Ona görə də mənim əsas dərdim odur ki, biz ölkəni içəridən qorumalıyıq. Bu qorumağın birinci şərti əhalini dövlətdən narazı salmamaqdır. Dünyada gedən prosesləri bilirik. Ona görə də ədalət olmalıdır. Hər şeyə elə yanaşırmalıdır ki, xalq öz dövlətini sevsin. Azərbaycan prezidentinin gördüyü işlərin əks-sədasını, davamını biz... Sağ olun. Siz bir çox məsələlərə toxundunuz və dediniz ki, 8 məktub göndərmişsiniz, ancaq Sahil müəllimgildən bir məktub olmayıb. Xahiş edirəm, hörmətli Səfa müəllim, siz yoxlayın. Bu məktublar buradan çıxır və burada gəlir. Nə üçün təəccüb edirəm? Çünki ən çox gələn elə məktublar Sahil müəllimin nazirlikdən gələndir. Bizdə o statistika var, biz o statistikanı yoxlayırıq. Xahiş edirəm, Səfa müəllim, yoxlayın, o məktublar ümumiyyətcə çıxıb mı buradan?